Bakı Dövlət Universitetində qulaq asmayan tələbələrə mühazirələr oxuyanda bunlar çox belə çox həyal kimi baxırlar. Mən deməli 93, 94, 95-ci ildə ASTV-də bir verilişi aparırdım. Adı 7 gün 7 gün analitik proqramı idi. İndi o proqramlardan parçalar göstərirəm tələbələrə ki, bax bu süjetdir, burada belə olub, burada olub, belə kimi. Tələbələr inanmırlar ki, ASTV-də o vaxt belə şeylər idi belə. Yəni bu əslində bir göstəricidir. Nəyin göstəricidir? Söz azadlığının göstəricidir. Düşüncənin genişliyinin göstəricidir. Biraz da o vaxt cəmiyyətin özü həm illüziyalar içində idi, həm belə bir romantizm var idi. O cümlədən də söz azadlığı, mətbuat azadlığı bu hüdudsuz bir şeydir. Heç kim məsuliyyət haqqında düşünmürdü, amma hamı azadlıq haqqında. Mən bunu deməliyəm, mən bunu tənqid eləməliyəm, mən bunu işıqlandırmalıyam və s. və ilaxır. Amma o birisi tərəfdə bir məsuliyyət var. Və bu Antalya'da tədbirlərin birində bizim Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar Məlim bir yaxşı söz dedi. Dedi, Amerikanın bu başında, Körfəzdə bir azadlıq abidəsi qoyublar. Amma ehtiyac var ki, Amerikanın o birisi başında da bir məsuliyyət heykəli qoysunlar. Məsuliyyət abidəsi qoysunlar. Dünya niyə mətbuat azadlığı gününü qeyd edir? Yəni bununla bağlı təbii ki, hər kəsin bir təsəvvür var, amma həm bir xronika var. Biz informasiya cəmiyyətində yaşayırıq. Bizim üçün informasiyasız yaşamaq sadəcə mümkün deyil. Amerika kimi dövlətdə əhalinin 80%-dən çoxu informasiya kommunikasiya sahəsində çalışır. Yəni bugün informasiya məlumat bir əmtədir. Məsələn, biz tutaq ki, indi Rusiya-Ukrayna müharibəsində Qərbin yeni silahlar verməsindən danışdıqda, amma Ukrayna üçün o silahlardan daha önəmli olan kəşfiyyat məlumatlardır. Yəni, informasiyalardır ki, Rusiyanın qruplaşmaları harada gedir, strategiya nədən ibarətdir, Rusiya bu dəqiqə gəlirləri hardandır, neftə qoyulan sanksiyalar niyə Rusiya hələlik təsir eləmir. Yəni bu məlumatlar həmin o döyüş sursatı qədər çox önəmlidir. Amma bu məlumatların hamısı cəmiyyətə çıxmalıdır mı? Mətbuat azadlığı ona görədir ki, o məlumatın oksigenini təmin eləsin. Havasız yerə düşəndə insan nə qədər qışqırırsa qışqırsın, onun səsi çıxmayacaq. Məlumat da belədir. Əgər azadlıq yoxdursa, sən onu verə bilmirsənsə, qəzetində yaza bilmirsənsə, televiziyada bunu çatdıra bilmirsən, saytda yaza bilmirsənsə, o məlumatı verə bilmirsənsə, deməli onun fəzası yoxdur. Ona görə mətbuat azadlığı gününü 91-ci ildən başlayan bu bir proses Namibiyanın paytaxtı Windhoek-da, sonra bir Windhoek bəyannaməsi oldu və s. Yəni bütün dünya bəyan elədilər ki, bütün ölkələrdə mövcud rejimlər, hakimiyyətlər söz və mətbuat azadlığını təmin eləsinlər. Təbii ki, birinci növbədə mətbuat azadlığını. Təbii ki, hamının içərisində sual keçir ki, Azərbaycanda bu sahədə vəziyyət necədir? Yəni, o yerdəki internet var, o yerdəki internetin media profilləri həddindən artıq inkişaf eləyib. Yəni, bugün YouTube kanalları var, saysız hesabsız saytlar var. Yəni, bu mətbuat azadlığının mövcudluğunun çox ciddi göstəricisidir. Əlbəttə, tənqid də eləmək olur ki, məsələn, tutaq ki, bizdə parlaq indi azad qəzet yoxdur. Yaxud olanlar o lazımı səviyyəyə çıxa bilmir. Nəyə görə 90-cı illərin ortalarındakı parlaq mətbuat nümunələri, yazılı mətbuat yoxdur. Amma onun əvəzində saytlar var. Saytlara da çıxış üçün birinci növbədə internet lazımdır. Yəni bir vasitə lazımdır ki, biz onun vasitəsilə çıxaq. Bu dəqiqə dünyada ciddi bir mübahisə gedir ki, interneti ümumiyyətlə kütlə informasiya vasitəsi saymaq olar ya yox? Əslində olar, amma eyni zamanda olmaz. Niyə olar, niyə olmaz? Belə hesablayırlar ki, o yerdəki hamının telefonunda, yəni ölkə əhalisinin tutaq ki, 100%-dən 90%-dən əgər internetə sərbəst və sürətli internetə çıxışı varsa, orada internet kütlə informasiya vasitəsidir. Əgər yox,
heç olmasa 50% internetlə təmin olunmayıbsa, bununla bağlı problemlər var. Dünyada internetə ən çox çıxışı olan ölkə hansıdır? Məsələn, siz öz sözünüzü necə deyirsiniz? İnternetlə təmin olunan ölkə, yəni kütləvi informasiya vasitəsi. Hə, Ruslan, hansı ölkədirsin? Singapur. Haradır? Yox, onlar deyil. Məncə Çin. Kanada. Hə? Kanada. Dünyada internetlə 100% təmin olunan, yəni əhalinin hamısının internetlə təmin olunduğu ölkə Finlandiyadır. Əhalinin 96% internetlə təmin olunur. Amerika ikinci yerdədir. Dediyiniz ölkələrdə də internet yaxşıdır, amma kütləvi informasiya vasitəsi kimi ələlik çıxış eləyə bilmir. Ukrayna da çox güclüydü. Güclüydü. Bundan sonra daha güclü olacaq, mənə gəlir. İndi bilirsiniz, dünyanın heç bir ölkəsində heç bir hakimiyyət azad mətbuatı sevmir. Yəni, ən yaxşı ölkə, demokratik ölkə Amerikadadır. Amerikadırsa, tox ki, orada da azad mətbuatı sevmirlər. Jurnalistlər salona daxil olan kimi prezidentin mətbuat katibinin qaşları çatılır ki, yenə gəldilər. Suallar yağdıracaqlar və s. və ilaxır. Amma başqa variant da yoxdur. Mətbuat xalqın adından hökumət üzərində ictimai nəzarətçidir. Bunun fəlsəfəsi bundan ibarətdir ki, media hakimiyyət üzərində ictimai nəzarətçidir. Təbii, məlumatlandırır cəmiyyəti və o məlumatlar zəruri məlumatlardır. İnsanlar bunu almalıdırlar. Bizdə problem ondan ibarətdir ki, əsas üçün həqiqətən bəzən Milli Məclisdə, indi Razi bəy burada olduğuna görə deməm, bəzən yaxşı qanunlar da qəbul olunur. Amma o qanunların izahı, əhaliyə çatdırılması arzulanan səviyyədə deyil. Məsələn, Amerikada, Yaponiyada xüsusi nəşrlər var. Bunlar pulsuz nəşrlərdir. Bunlar dövlət qərarlarını, hökumət qərarlarını yazılı şəkildə evlərə paylayırlar. Kim oxuyur, istifadə edir, məlumatlanır, qəzeti qaytarır, qoyurur, onu gəlib götürürlər, yeni nömrəsini qoyurlar. Bizim ölkədə bununla bağlı təxminən bir layihə var, Asan Radio, bəlkə işitmişsiniz. Yəni, bunlar həmin o qərarları çatdırmaq, izah və şərh eləmək baxımından xeyli faydalı iş görürlər. Amma mən bilmirəm ki, Asan Radio 100 km Bakıdan kənarda dinlənilir yoxsa yox. O çatdırılır yoxsa yox. Ona görə bax, bu məlumatın əhaliyə çatdırılması da bir problemdir. Məlumatın özünün keyfiyyəti bir, onun əhaliyə çatdırılması iki. Rayonlara gedirsiniz. Qəzet köşklərində, tutaq ki, Cumhuriyyət qəzeti bugünkü çıxan nömrəsi orada var yoxsa yoxdur. Əvvəl qatarla göndərirlər, indi heç bilməm, o qatarlar da işləyir, işləmir. Gəncə kimi böyük şəhərə deməli, qəzetlər getmir. Burada qəzet köşklərinin yalnız adı var. İndi son vaxtlar Azərbaycanda kitabla bağlı bir trend var. Yəni, qalxır, kitabı təbliğ edirlər, bu çox gözəldir. Yəni, bunu alqışlamaq lazımdır. Mən elə gəlir ki, xüsusən bəlli bir yaşdan yuxarı insanlar var ki, onların da qəzet oxu vərdişini saxlamaq lazımdır. Bunun üçün də aparıcı qəzetlər olmalıdır. İndi burada iki qəzetçi, iki tanınmış jurnalist var, peşəkar jurnalist var. Onlar hər halda bizi daha dəqiq anlayırlar. Yəni bu internet nə olur olsun, hələlik xüsusən bizim ölkə üçün bunlar mötəbər mənbə sayılmır. Mən elmi məqalə yazıram, internetə istinad edirəm, stat göstərirsiniz. Amma sabah internet işləmirsiniz, o mənbəni tapa bilmirsiniz. Ona görə internetin hələlik arxiv olma, mənbə olma, istinad eləmə məkanı kimi o qədər də güvənli deyil. Ona görə o yazılı məlumatlar, kitablar xüsusən deməli gərəklidir. İndi bu avtoritar sistemlərdə internetin qarşısını almaqla bağlı ciddi problemlər var. Yəni elə məlumatlardır ki, ya bloklayırlar, ya elə şərait yaradırlar ki, o internet orada çalışmır. Ona görə indi dünyada yeni sistem var, yəqin ki, bununla bağlı bilgiləriniz var. Alternet deyilən sistem mövcuddur. Bu, kosmosdan internetin yerə verilməsidir. Yəni, bunu 2022-ci ildə işə salmalıydılar. Amma məlum oldu ki, o göydən verilən internetin də qarşısını almaq və bloklamaq mümkündür. İndi onun üzərində iş gedir ki, həmin o alterneti yerə verəndə onun qarşısını almaq, bloklamaq mümkün
olmasın. Eğer bu sistemi halledeseler, mesela bu meşhur iş adamlardan, indi Twitter'da aldı bu Elon Musk. Bilirsiniz milyardlar var. Aldı şeyi. Bu, buna 44 milyar. 44. Yok halleledi. Hele bir zarfa kenar bir şey dedi ki Facebook'u da alıp bir delete düğmesini basmasın. Yani bu prosesler gelir. Mesela Elon Musk'ın bıraktığı demeli o kosmik pekler Afrika cengellerden tutmuş Asya mekanında falan da o interneti paylaşmakla meşguldu. Ona göre dünya yani bunun üzerinde dayanır ve hesap edirim ki geleceği internetindir ve ona göre de harda olursansa ol hansı vasitelerden olursa olsun o mətbuat azadlığının karşısını almak mümkün olmayacak. Ben bilmiyorum hiç ne kadar danışmalıyım ama böyle ümumi məlumatlar deyirəm ki bize aydın olsun ki biz ne istedik? Biz cəmiyyət üçün gerekli olan informasiyanı istedik. Cəmiyyət üçün gerekli olan keyfiyyətli televiziya verilişləri istəyirik. Televiziya verilişlərinin proqramlarda əhali üçün gerekli segmentin olmağını istəyirik. Şov falan bunlar eləsinlər, nə bilim oğlanlar, qızlar qucaqlaşsınlar, öpüşsünlər, danışsınlar və s. və ilaxır. Amma bununla yanaşı normal keyfiyyətli xəbər olmalıdır. 1996-cı ildə Amerikada informasiyanın şoğulaşması başlamışdı və buna etiraz olaraq 300-dən çox universitetin professoru, kommunikasiya professoru. Bunlar toplaşdılar və bir narahat jurnalistlər komitəsi yaratdılar. O 1-2 il gedən prosesdən sonra bunlar jurnalistlər üçün xüsusi peşə kodeksi və jurnalistikanın prinsiplərini yenidən işlədilər, hazırladılar ki, bax bu prinsiplər mövcud olmalıdır. Birinci prinsip təbii ki, həqiqətə xidmətdir. Axırıncı prinsip jurnalist azadlığının qorunmasıdır. Bu redaksiyadadır, bu bir yazı yazır. Qulu müəllim, Elçin bəy, ya tutaq ki, Cümhuriyyətin redaktoru o yazını bıraxmır. Bu halda nə eləmək olar? Yəni onun azadlığı redaksiyanın siyasəti ilə uyğun gələrsə, gəlməzsə, hansı addımlar atılmalıdır? Ona görə, bax bu məsələ deməli gündəmdə qalır ki, keyfiyyətli media olmalıdır, keyfiyyətli jurnalistika olmalıdır. Dünyada qəzetlər bölünür iki yerə, biləsiniz. Keyfiyyətli 10 qəzet var dünyada. Yerdə qalanları çox da keyfiyyətli sayılmır. Sarı mətbuat həddindən artıq çoxalıb. İnternet və onun gətirdiyi əyləncə yükü interneti böyük bir zibilliyə çevirir. Onun içərisində 10% ya 5% keyfiyyətli faydalı materiallar var yoxdur. Ona görə də biz həm də bu mətbuat azadlığının bu cəmiyyətin inkişafı üçün bəhrələnməliyik, istifadə eləməliyik. Hamı aydındır ki, rəsmi və yaxud ictimai siyasi verilişə diskussiyalara baxmır. Amma sizə deyim, son bir neçə ilin, mən ən aşağısı bir 2-3 ili nəzərdə tuturam, prosesləri göstərdi ki, bu cəmiyyət diskussiyaların acıdır. İctimai siyasi müzakirələrə həddindən artıq maraq göstərir. Yəni, əyləncə saytlarından heç də geri qalmır. Niyə? Çünki insanları onların gələcəyi düşündürür. Bəli, ötüb. Baxın, o müzakirələri nə qədər adamlar oxuyur, baxır, rəy yazır. 1 milyon, 500 milyon, 1 milyon yardım. Ona görə bu çox ciddi məsələdir ki, biz hansı platformaları inkişaf elətdirməliyik? Doğrudan mı biz hansısa bir televiziyaya 30 milyon, 40 milyon dövlətin vəsaitini veririk, amma onun gördüyü işi bir verilişlə eləyə bilən YouTube kanalını biz diqqətsiz qoyuruq. Ona görə mənə elə gəlir ki, biz bu ölkənin media siyasətini işləyəndə bu məsələlərə baxmalıyıq. Önəmli olan informasiyanın, həm də keyfiyyətli informasiyanın o kontentin auditoriyaya doğru dürüst zədəsiz çatdırılmasıdır. İndi bu modellər var da, məsələn Allah sağ olun modeli var ki, informasiya bir mənbədən ünvana çatana qədər hansı maniyələrlə üzləşir. Yəni o hansı itkilərə yol verir və bunun qarşısını almaq üçün nə etmək lazımdır. Ona görə mənim düşüncəm bundan ibarət ki, nə qədər ibarəli, nə qədər belə pafoslu və obrazlı nitq olursa olsun, insanlara doğru, dürüst və keyfiyyətli məlumat lazımdır. Məsələn, dünən Azərsonun bazasında yanğın olubdur. Görün, rəsmi büdcədə maliyyələşən qəzetlər yaxud televiziya kanalları
onu neçə saatdan sonra verdilər. Amma sosial şəbəkədə dərhal qoyuldu və indi demirəm ki, o nümunədir. Amma məlumatın birinci tərzdə verilməsi budur. Dünyada televiziyaların içərisində iki tendensiya var. CNN tendensiyası və BBC. CNN dərhal qoşulur və verir, dəqiqliyə çox əməl eləmir. Amma BBC mütləq onu ən aşağısı 2-3 fərqli mənbələrdən dəqiqləşdirməlidir və ondan sonra yaymalıdır. Biz arzuluyoruz ki, bunun ikisinin sintezi olsun. Amma bunu eləmək görünür ki, mümkün deyil. Hamı bu dəqiqə əksəriyyət sosial şəbəkələrdədir. İndi düzdür, bunun adını qoyurlar vətəndaş jurnalistikası, amma bu ifadə yanlışdır. Bu vətəndaş jurnalistikası deyil, vətəndaş mediasıdır. İndi birinin barmağı qanayanda, ora bir yod vuranda bu vətəndaş təbabəti olmur ki, bu ilkin yardımdır, bunu çeyiriz. Ona görə də bu vətəndaş jurnalistikası ola bilməz. Çünki jurnalistika deyilən bu bir sistemdir, bunun qaydaları var, normaları var, prinsipləri var. Vətəndaş mediasında bu prinsiplər yoxdur. Mən birinci bunu gördüm, şəklini çəkdim, qoydum və yaydım. Onun çox faydası var, amma ondan da 3 qat, 5 qat çox zərəri var. Olmayan məlumatları yaymaq, yalan məlumatları yaymaq, bunu kim dəqiqləşdirəcək? Heç bir etik ölçü yox, heç bir dəqiqləşdirmə yox, heç bir mənbəyə istinad yox. Son vaxtlar baxın, nə qədər adamlar, filan kəs öldü. Məlum oldu ki, bu səyahətdə deyil, nə ölür, kişi gül kimi orada plajda çimir. Burada haqqında informasiya qoyulur ki, bu kişi, bu adam ölür. Ona görə, bax, bunların hamısı bizim həll eləyə biləcəyimiz, bəzilərini qanunla, bəzilərini etik normalarla həll eləyə biləcəyimiz məsələdir. Amma bütün hallarda biz bir şey bilməliyik. Dünyada mətbuat azadlığı ilə bağlı çox böyük diskussiyalar gedir. Bunu birinci dəfə 1640-cı ildə 17-ci əsrdə John Milton mətbuat azadlığı məqaləsi var. Bunun bu Areopagitika əsəridir, amma qərbdə buna mətbuat azadlığı deyirlər. Bu daha çox kitab nəşri ilə bağlı senzuranın yol verilməzliyidir. Onun ifadələrindən biri budur ki, siz burada müəllifin bir cümləsini çıxardırsınızsa, hesab edin ki, bir işığı söndürür, bir insanı qətlə yetirirsiniz. Mətbuat azadlığı, birbaşa yazılı mətbuatla bağlı dünyada ikinci böyük əsər Məhəmməd Əmir Rəsulzadənin mətbuat azadlığı məqaləsidir. Bunu 27 yaşında İranda gündəlik İran Nov qəzetini çıxardığında 3 nömrədə çap elətdirib oxuyursan ki, bugün üçün nə qədər aktualdır. Biz tələbələrə tövsiyə edirik, hər iki əsəri ki, oxuyun, mətbuat azadlığı var, bəli, var. Oxuyun və mətbuat azadlığının fəlsəfəsini qavrayın. Həsən bəy Zərdabinin ikinci qəzetinin 30 illiyindən bağlı bir məqaləsi var, Həyat qəzetində çap edib bunu. Rusiyada əvvəlinci Türk qəzetəsi. Hansı zülümlə o qəzeti çıxardıb? Oxucu yox, amma adam qəzet çıxardır. Göndərir qəzeti ki, az çox oxuyan adamlara. Onlar baxır ki, burada çarın deməli, möhürü yoxdursa, hökumətə aid deyilsə, o konverti ümumiyyətlə açmırlar. Qəzeti əl vurmurlar ki, bu küfürdür, bunu oxumaq olmaz. İndi biz o cəmiyyətdən 150 il bundan əvvəlki olmuş cəmiyyətdən gəlib bugün informasiyalı cəmiyyətə çıxmışıq. Qəzeti, medianı, interneti, televiziyaları elə bir yolla yönəltmək və idarə eləmək lazımdır ki, onların bu cəmiyyətə faydası desin. Yoxsa birinə 10 milyon ver, birinə 50 milyon ver, amma nəticə itibarı ilə heç bir onların dəyəri olmasın, yəni bundan sadəcə kimlərsə faydalansın, bu dövr keçib. Bu cəmiyyətə normal informasiya xidməti göstərilməlidir. Niyə? Çünki informasiya bizim zihnimizi işıqlandırır, həm də gedəcəyimiz yolu işıqlandırır. Məlumatımız olmasa, biz bayırda nəyin necə baş verdiyini bilməsək, biz qərar qəbul eləyə bilmirik. Ona görə mətbuat düzgün yazmalıdır, qəzetlər düzgün yazmalıdır, televiziyalar doğru yanaşmalıdır və s. Və sonda istəyirəm bir lətifə varı bir şey danışım. Sovet vaxtında bir kişi gəlir evə, görür ki, arvadına həbs eləyiblər. Deyirlər, harada deyirsiniz, arvada aparırlar KGB-yə. Deyir, nə üçün gəlir, soruşurdu. Deyirsə, bu qadınınız çıxır, balkondan qışqırır ki, qəzetlərdən nə yazırlarsa inanmayın. Hamısı yalandır, boş-boş söhbətlərdə heç nə yazmayın. Ki deyir ki, mən bu köpək qızına demişəm ki, radio kimi boş-boş qırıldı ama. İndi biz yalanları yazmalı deyilik.
boş boş danışmalı deyilik, cəmiyyət üçün gərəkli, faydalı, dəyərli məlumatları çap eləməliyik. Və bunun üçün də bizə mətbuat azadlığı lazımdır. Biz o mətbuat azadlığını duymalı, həm də bu azadlığın məsuliyyətini dərk eləməli ki, insanlara böhtan atmaq olmaz, onların şəxsi işlərinə, şəxsi həyatına qarışmaq olmaz. Yalnız ictimai dəyəri, ictimai mahiyyəti olan məlumatları yazmalıyıq. Yoxsa qız evdən qaçdı, ata nə bilim qızını döydü, obisi üçüncü dəfə ərə getdi, cəhənnəmə getsin. Bunun bizə nə aidiyyəti var ki? Yəni bunu cəmiyyəti bunu şişirdib sensasiyalaşdırmaq və insanların düşüncəsini bu yönə salmaq nə deməkdir? Yəni beyni qurutmaqdır. İctimai problemlərdən uzaqlaşdırmaqdır. Məsələlərin mahiyyətini daraltmaqdır. Ona görə məsəl üçün Gürcüstanda ictimai televiziyanın ikinci kanalı yalnız diskussiya kanalıdır. Radioda eləcə. İndi bizdə də ictimai televiziyada mənə xoş gəlir. Yəni diskussiyalar gedir, yaxşı da keyfiyyətli diskussiyalar olur. Əvvəllər qadağan olunmuş adamlar burada gəlir, danışır. Yəni bu cür olmalıdır. Çünki sosial deməli bir platforma kimi həm də bir deməli sosial həmrəylik yaratmalıdır media. Fərqli fikirləri, fərqli baxışları bir araya gətirməlidir. Bu olmasa mümkünsüzdür. Yoxsa falan kəs mənim kimi düşünmürsə, o düşməndir, nə bilim cürbəcür adlar qoyurlar və s. və ilaq. Hətta ən pis fikir, ən təhlükəli fikir hesab olunan fikrə qarşı da arqumentlər var və bununla bağlı danışılmalıdır. Yəni, bax, bu sosial harmoniyanı yaradan məsələlərdən, vasitələrdən biri də mediyada, televiziyada, YouTube kanallarda. Yəni, onların tərzini bir çox halda başqaları yamsılayır. Ona görə nə qədər ki, bu cəmiyyət intellekti çatan insanların o diskussiyaları gətirilməsi, məsələlərin çox normal, sakit bir şəraitdə müzakirə eləməsi nə qədər çox olursa, cəmiyyətdə də o tərz bir o qədər geniş yayıla bilir.